Özbəkistanda zooparkların birində ana özü 3 yaşlı qızını ayının qəfəsinə atıb. Unikal xəbər verir ki, Daşkənd zooparkında ana məhəccərə söykənib ayıya baxan qızını qəfildən aşağı itələyib. Ayı uşağa yaxınlaşıb onu qoxulasa da az yaşlıya toxunmayıb. Zoopark işçiləri dərhal ayını oradan uzaqlaşdıraraq qızı qəfəsdən çıxarıb. Az yaşlı hündürlükdən düşmənin nəticəsi olaraq açıq kəllə beyin travması alıb. Özbəkistan prokurorluğu anaya qarşı cinayət işi açıb. Onu 15 ildən 25 ilədək və ya ömürlük həbs gözləyir.